Dostlarla gözəl bir şam yeməyi hər zaman əla fikirdir. Günü unudulmaz etmək üçün isə dadlı təamların yanında gözəl bir şərabı kim istəməz? Üstəlik şərab açmaq bu qədər rahat olarsa. Balsinadan istifadə etmək o deməkdir ki, siz artıq şüşənin açılması ilə bağlı heç bir çətinlik çəkməyəcəksiniz. Folqa bıçağını şüşənin boğaz hissəsinə yerləşdirin və tamamilə kəsilənə qədər bir neçə dəfə ətrafında döndərin. Sadəcə şərab açanı şüşəyə yaxınlaşdırın, düyməni basın və bir neçə saniyədən sonra stəkanlarınızı sevimli şərabınızla doldurun. Dəstə daxil olan aerator şərabı kiçik hava qabarcıqları ilə doyuraraq onun dadını və ətrini ortaya qoyur. Həmçinin dəstə şüşəni möhkəm bağlayan və şərabın keyfiyyətini uzun müddət saxlayan xüsusi qapaq daxildir. Minimalist dizayn ilə diqqət çəkən modeli almağa tələsin.